Dilinden düşenler. Yaxşı dedim söyle belə sıçram dedemizin coğruna. Burada mədəniyyən var ha, niye söyüş söyüşsən? Çöldə tutup anafıza sataşsalar, bıçağı soxub yortarsınız, qriyətə gələrsiniz ki, niye mənim anama bacıma sataşırsan? Gəl burada otur, gör biri söyüşsə götürərsən, adamın bütün sinir sistemlərinə toxunur. Cındır yığını cındır. Deyin görüm bu... Bağışlayın, bir defa oynamışıq sizlə, çox sağ ol. Tay, sən də bızqırt da başımdan da, Nur çok sağ ol. Soxa soxda 10 dəfə istə yatır. Baxın yine istə yatır. Ay bülə.